Azərbaycan ordusunun kapitanı şəhid Nəcməddin Savalanov dəfn edilib. 31 yaşlı kapitan Nəcməddin Akif oğlu Savalanov bugün doğulduğu İmişli rayonunun Göbəktala kənd qəbirstanlığında dəfn edilib. Dəfn mərasimində Müdafiə Nazirliyinin əməkdaşı Polkovnik Abdullah Qurbani, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin nümayəndələri, İmişli rayon icra hakimiyyətinin rəsmiləri, kənd sakinləri, şəhid zabitin qulluq etdiyi hərbi hissənin əsgər və zabitləri və rayon ictimaiyyəti iştirak edib. Dəfn mərasimində şəhidin övladları atalarının onlara öyrətdikləri şeirləri səsləndirib. Daha sonra igidliyə görə medal şəhidin son beşiyi olan oğlunun sinəsinə taxılıb. Həmçinin İmişlidə şəhid olan digər zabitimiz baş leytenant Dədəkişiyev Cavidin atasına igidliyə görə medal təqdim olunub. Daha sonra şəhidlə böyük izdiham altında vidalaşma mərasimi keçirilib. Vətənpərvərliyin musiqi sədaları altında vətən bölünməz, şəhidlər ölməz şüarı ilə şəhid son mənzilə yola salınıb. Şəhid zabit yalım atəş altında torpağa tapşırılıb, onun tabutuna bükülmüş Azərbaycanın 3 rəngli bayrağı qardaşına təqdim edilib. Xatırladaq ki, aprelin 2-sində təmas xəttində gedən döyüşlərdə ayağından və çiynindən ağır güllə yarası alan kapitan Nəcməddin Savalanov mayın 8-sində Silahlı Qüvvələrin Baş Klinik Hospitalında dünyasını dəyişib. Şəhid kapitan 3 övlad atası olub, ikisi qız, biri oğlan. Allah rəhmət eləsin. Gültəkin Əliyeva, Aydın Yaverzadə, Dünya TV.